Hər vaxtınız xeyir olsun, hörmətli izləyicilər. Qobu Hökməli yolunun üstündə, 6 çotun içində padobyekt, yola baxan kupçalı tam paketli ipoteka yararlı bir həyət evimiz satışa çıxıb. Hörmətli izləyicilər, Allah olmayanlara qismət eləsin, buyurun baxın. Sona qədər izleyin ki, ev haqqında sizə məlumatlarımı verim. Evin qiymətində videonun son dəqiqələrində sizə təqdim eləyəcəm. Nəzərdə çatdırıram, hörmətli izləyicilər. Ev monolitlə inşa olunmuş, şəxsi inşa olunmuş bir gözəl evdir. İndi ətraflı təqdimatda sizə göstərəcəm. Birinci həyəti ilə tanış olağın, sonra ev haqqında ətraflı məlumatları təqdimatda sizə göstərəcəm. Təqdimatda deyəcəm. Gördüyünüz kimi bura həyət yanı sahəsidir. Yaşıllığı artırmaq üçün boş torpaq sahəsidir. Burada əlavə bir neçə tonluq su hovuzu var. Gördüyünüz kimi də burada giriş qapısıdır. Hörmətli izləyicilər, darbaza düz yola asılır, tam obyektdə yararlı bir torpaq var. Əlavə də evi burada, hətta evin özünün bir dəqiqə hal-hazırda bağçı üçün 1500 manata arendə istəyən var, hörmətli izləyicilər. Bunu da nəzərdə çatdırın. Gördüyünüz kimi həyət yanı sahəsi bol, yaşıllıq yaratmaq üçün əlavə əlverişli şərait yaradılıb, boş torpaq sahəsi var. Keçən ilində hörmətli izləyicilər, ev haqqında sizə məlumatlarımı verim. Yenə qeyd edirəm, kupçalı, tam paketli, ipotekaya yararlı, padobyekt, obyektə də yararlı bir həyət evidir. 6 sotun içində inşa olunub. İndi evin sizə keyfiyyətini göstərim, şəxsi inşa olunmuş bir evdir. İndi sizə ətraflı məlumat verim. Buranın da havasına söz ola bilməz, hörmətli izləyicilər. Təmiz havası, yəni burada mən açığın deyim, bu ərazilərdə hörmətli izləyicilər, yəni milçək deyilən bir şey yoxdur, havası təmiz olduq, bunu da nəzərdə çatdırın. Hörmətli izləyicilər, indi düşünəm oradan aşağı, evin burada aşağıda istədiyiniz burada bir seyx, sklad, nə istəsəz yarada bilərsiniz. Bax, buradan, gördünüz kimi düşdü buradan aşağı. Hörmətli izləyicilər, bax, bura baxın, 8 metr hündürlüyü var buranın. Evdə monolitdir. Evdə verilən kəmərlərə, rigelərə, kolonlara fikir verin. Evə görə neçə dənə kolon veriblər. Pürüstdə, yuxarıda toxunmalara baxın. 10 ton burada ev sahibi armatur işlədib. Bunu da nəzərdə çatdırım. Ev bu aşağı tərəfdən 15 metriyə hündürlüyündə tikilib, aşağı hissədən, yəni bu hissədən evin keyfiyyətində problem yoxdur. Evə həqiqətən ev sahibi xəz qoyub. Bunu nəzərdə çatdırım ki, ev haqqında keyfiyyətində məlumatınız olsun. Qalxaqın indi evin sim proyekti ilə tanış olaqın. Ev 6 otaqlı mansard tipli evdir. Buradan qalxdıq yuxarı. Daxil oluruq buradan içəri. Buranın dəhlizi təxmini ölçüsü 2 metrdən çoxdur, hörmətli izləyicilər. Demək, 2.40 buranın. Yəni, mən metrların hesabına görə deyirəm. 60-60, 2-dən 4-dən 60-dir, 2.40 eynidir buranın. Gördüyünüz kimi, dəhliz geniş, istifor, metrlarla vırılıb, işıqlıdır. Burada keçən kimi sağ tərəfdə mətbəx. Mətbəx də istifa oldu, hörmətli izləyicilər. Bunu nəzərdə çatdırın. Mətbəx də işıqlı. Evin hər tərəfindən, hörmətli izləyicilər, yəni otaqlarına tam rahat işıq düşür, havalanmaya uyğun olan bir evdir. Sol tərəfdə, burada, qonaq otağı. 4.30-un 7.30-a, haradasa təxmini 32 kvadrat qonaq otağıdır. Gördüyünüz kimi, qonaq otağı geniş. Ətraflı çəkirəm. Sona qədər izləyin ki, ev haqqında bütün məlumatlarınız olsun, hörmətli izləyicilər. Buradan sağ tərəfdə hamama baxın, hörmətli izləyicilər. Gördüyünüz kimi geniş hamamı, duş kabinetin ev sahibi orada bir yer qoyub. Bax, burada hamamın genişliyinə söz ola bilməz. İstədiniz burada jacuzzi, duş kabinəsi, nə istəsəz qoya bilərsiniz. Hörmətli izləyicilər, bax, burada sağ tərəfdəki otaq təsvirlər olsun ki, bağlıdır. Sol tərəfdəki otağı sizə təqdimatda göstərim. Buran, demək, 16 kvadratlıq bir otaqdır. Bax, bu qapıda çölə birbaşa, yataq otağına çölə çıxmasın, orada balkon sizə var, hörmətli izləyicilər. Yaratma ev sahibi sadəcə saxlayıb, birbaşa balkona çıxıb, bayaqları çəkişdə aşağı düşən tərəfdə, sol tərəfdə göstərmişdim.
Bak bu hissəsi də gördüğünüz kimi pəncərələri açıq, işıqlı havalanmağa uyğundur. Evin bütün nə var hamızın məlumatını sizə verirəm. Yəni padobyekt olduğunda bu önəmlidir, hörmətli izləyicilər. Bunu da nəzərə çatdırım. Buradan qalxırıq ikinci mərtəbəyə. Gördüğünüz kimi qalxdıq bura. Qalxan kimi geniş burada. Burası mansard tiplidir, amma hündürlüyü qaydasında. Pəncərələri tam görürsünüz işıqlı, hər tərəflə çoxlu pəncərələr qoyulub. Sadəcə bura diklə yığılıb, sonra aboy vuracaqmış ev sahibi. Da sözün açıq hörmətli izləyicilər vurulub, bir 5 ilin təmiridir. Yəni bunu deyim, sadəcə bu evdə biraz işlər qalıb. Yuxarın buranın demək olar ya bura parket ya da laminat bulmaq lazımdır. Burada sağ tərəfdə geniş bir otaq. Təxminən ardası 20-22 kvadratlıq otaqdır bura. Gördüyünüz kimi hündürlüyü də qaydasında. Bura ikinci mərtəbənin sanüzeli. İşığı bir dəqiqə yandırım hörmətli izləyicilər. Bax burada ikinci mərtəbənin sanüzelidir. Buranın əsas bula plankeləri ki var, təmiridir gördüyünüz kimi. Bir yataq otağı da bura. Burada təxmini bir 14-15 kvadratlıq bir yataq otağıdır. Buranın da yüngül var, kosmetik xərcə ehtiyacı var. Yəni aboy, bir də laminata ehtiyacı var burada hörmətli izləyicilər. Bunu yəni nəzərdə çatdırım, elə çox xərcə yoxdur. Aşağıdakı otaqlarda ev sahibi özü emisiyaya vurmaq istəyib. Sadəcə satışa çıxdığına görə heç nə emisiyaya vurub, nə də aboy vurub. Evi belə vəziyyətdə ağartda saxlayıb. Alan adam istədiyi formada buranın aboylarının özü vurdura bilər. Hörmətli izləyicilər, gördüyünüz kimi ev haqqında bütün məlumatları sizə çatdırdım. YouTube-da seç, al, əmlaş kanalına daxil olursunuz. Kanala daxil olduqdan sonra videolar bölməsi var. Orada daxil olursunuz, orada istədiyiniz qiymətə evləri izləyə bilərsiniz. Evlər hamısı kodlaşdırılıb, hörmətli izləyicilər. Kodları yaddan götürmək, yaddan çıxmasın zəvuran zaman. Əlavə Instagram və TikTok səhifəmiz Seçal Axat Əmlak səhifəsini takip edərək orada da evlərini izləyə bilərsiniz. Hörmətli izləyicilər, kimlərsə evində satmaq istəyirsə 055-389-38-08 nömrəsi ilə əlaqə saxlayın. Evlərin satılmağına köməkliyi göstərə bilərik. Hörmətli izləyicilər, bu evin start qiyməti 175 min manat padobyekt, obyektə yararlı, hətta sex işlətmək üçün yararlı. Hal-hazırda da bu evi baxçı üçün istəyirlər 1500 manat arendiyə. Bunu da nəzərdə çatdırın. 175 min start qiyməti real arzı olsa indirim olmağına olacaq. Birbaşa sahibinlə görüşəcəksiniz, sahibinlə danışacaqsınız. Sona qədər izlədiyiniz üçün təşəkkür edirik. Abunə olmağı unutmayın, bəyənməyi unutmayın. Allah ev olmayanlara ev qismət eləsin. Kim alsa Allah xeyrin versin. Amin.